Yanvarın 30-da Dövlət Gömrük Komitəsinin 2020-ci il ərzindəki fəaliyyətinin yekunlarına həsr olunan onlayn formatda kollegiya iclası keçirilib. Dövlət Gömrük Komitəsinin kollegiya üzvləri əvvəlcə Fəxrəxi Yabanəgələrək xalqımızın ümumi lideri Heydər Əliyevin xatirəsini ehtiramla yad edib, məzarının önünə əkdil qoyublar. Görkəmli avtomaloq alim, akademik Zərfə Əliyevanın da xatirəsi anılıb, məzarı üzərində tərtişəklər düzülüb. Sonra Şəhidlər xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarını keçən qəhrəman vətən oğullarının xatirəsi anılıb, əbədi məhşəl abidəsinin önünə əkdil qoyulub. Dövlət Gömrük Komitəsində onlayn formatda keçirilən kollegiya iclasında çıxış edən Komitə sədri, Gömrük Xidməti General Polkovniki Səfər Mehdiyev ilk olaraq gömrük əməkdaşlarını 30 yanvar Peşə bayramı günü münasibəti ilə təbrik edib. Müzəffər Əli baş komandan İlham Əliyevin rəhbərliyi ilə Vətən müharibəsində qazanılan tarixi zəfər münasibəti ilə təbriklərini çatdıran Dövlət Gömrük Komitəsinin sədri bildirib ki, Prezident İlham Əliyevin uzaqgörən siyasəti, yüksək sərkərdəlik qabiliyyəti sayəsində bütün sahələrdə həyata keçirilən inkişaf strategiyası, xüsusilə Ordu quruculuğu ölkənin müdafiə qabiliyyətinin gücləndirilməsi istiqamətində atdığı düşünülmüş, qətiyyətli addımlar və Azərbaycan əskərinin rəşadəti vətən müharibəsindəki qələbiyyətimizi təsdiqləndirən əsas amillərdir. Əldə olunan nailiyyətlərdə gömrük xidmətinin də payı olduğunu vurğulayan komitə sədri son illər ölkədə həyata keçirilən islahatlar çərçivəsində gömrük xidmətinin də sürətlə inkişaf etdiyini, innovativ layihələrin tətbiqi əsasında fiskal, hüquq pozmalara qarşı mübarizə, gömrük nəzarətinin səmərəli təşkili, ticarətin asanlaşdırılması, sərhəd keçmə prosesi lərin sürətləndirilməsi, xidmətlərin əlçatanlığının və xüsusilə şəffaflığının təmin olunması istiqamətində ciddi nailiyyətlər əldə etdiyini diqqətə çatdırıb. Sonra kollegyanın gündəliyindəki məsələlər müzakirə olunub. Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini, Gömrük Xidməti general leytnanatı İsmail Hüseynov bildirib ki, COVID-19 pandemiyasının iqtisadiyyatda yaratdığı qlobal problemlərə baxmayaraq, gömrük orqanlarının fəaliyyətini səmərəli şəkildə qurması nəticəsində büdcə öhdəliyinin yerinə yetirilməsi, yük daşımalarının asan və sürətli şəkildə həyata keçirilməsi, sərhəddə keçmə proseslərinin sadələşmə ərrəsilməsi, hüquq pozmalarının qarşısını alması istiqamətində mühüm nailiyyətlər əldə olunub. İcrasdan sonra qazilər qarşısında çıxış edən komitə sədri Səfər Mehdiyev bildirib ki, Müzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi altında Rəşadatlı Azərbaycan ordusunun torpaqlarımızı işğaldan azad edərək ərazi bütövlüğümüzü təmin etməsi dünya hərbi tarixinə qızıl hərflərlə yazılan zəfər kimi yada qalacaq. Səfər Mehdiyev bildirib ki, vətən müharibəsində iştirak edən gömrükçü qazilər daim Azərbaycan gömrük xidmətinin qürur mənbəyidir və onların keçdiyi şərəfli döyüş yolu həmkarlarına nümunədir. Üç zamanlı döyüşlərdə iştirak edən gömrükçü qazilər xüsusi rütbələr, fəxri fərmanlar və döyüş nişanları ilə təltif olunublar. Qeydədəki Vətən müharibəsində 60 nəfər gömrükçü iştirak edib və bir gömrük əməkdaşı Ülvi Haciyev şəhidlik zirvəsinə ucalıb.